Hər vaxtınız xeyir. Son 30 ildə bizim əsas məqsədimiz nə idi? Torpaqların işğaldan azad olunması və bu bizim həm də milli ideyamız idi. Bunun ətrafında birləşdik, problemlərimizi həll etdik, Azərbaycanı təmizlədik. 24-cü il başladı. Torpaqlar işğaldan tam azad olunub. Deməli, bizim bu ideyamız faktiki olaraq köhnəlib, indi bizə yeni milli ideoloji lazımdır. Bax, bunun üstündə işləmək lazımdır və bundan sonra millət olaraq, Azərbaycan olaraq biz necə yaşamalıyıq, hansı istiqamətdə getməliyik, əsas məqsədimiz nədir, nəyə doğru can atmalıyıq. Bu, bizi üçün çox vacib məqamlardan biridir. Elə bunun barəsində danışmaq niyyətimiz var. Siyasi şərhçi Elçin Mirzəbəyli, Real İntervidə qonağımızdır. Elçin mənim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir, qar mənim. Elə bu məsələ ilə bağlı sizin məqaləni oxuyanda gördüm ki, həqiqətən də burada maraqlı məqamlar var və ələ xüsusda söhbət orada pasiyonar enerjidən gəlirsə, və burada artıq bu ətrafda danışmağa dəyər səbəb, çünki enerjinin bir yerə toplanıb və lazımı istiqamətdə yönləndirilməsi bizim üçün çox vacibdir. Amma bu istiqamət hansıdır? Bundan sonra bizi nə və hara aparmalıdır? Təşəkkür edirəm, Elqar Məlim Nəvzəyə toxunduğunuza görə. Çox önəmli bir məsələdir. Siz də qeyd etdiyiniz biz əhəmiyyətli bir dövrü başa vurmuşuq, bir mərhələni adlamışıq və uzun illər boyu xalqımızın hər bir fərdinin, təbii ki, vətəni sevən, vətənə bağlı olan hər bir insanın düşüncəsinə hakim kəsilən bir məqam olub. Bu da ilk növbədə Azərbaycan torpaqlarının işğaldan azad edilməsi və suverenliyinin bərpa olmasıdır. Bu tarixi missiyanın, həm də önəmli bir dövrə əhatə eləyən missiyanın öhdəsindən layiqincə gəlinib və Azərbaycan xalqı artıq qalib xalqdır. Və hər birimiz içində indi zəfər ruhu var və bu ruh mahiyyət etibarilə qələbədən doğan pasiyonar enerjidir. İlk növbədə bu pasiyonar enerjinin özünü qorumaq lazım. Çünki enerji istiqamətlənməzsə, yəni vahid hədəflərə doğru xalqı toplumu aparmazsa, təbii ki, həm effektiv bir nəticəyə gətirib çıxara bilməz, itirilər və yaxud daha çox dağıdıcı enerjiyə çevrilə bilər. Bu aspektdən də qarşıda duran hədəf milli ideya və yaxud ideyaların formalaşmasıdır. Mənim qənaətimə görə bu bir neçə aspektdən baş verməlidir. Əvvəla, təbii ki, ideyalar olmalıdır və bu ideyaların təməlində həm də üst qatında dayanan super ideyalar olmalıdır. Yəni, mahiyyət etibarilə kiçik məqamlardan, başlanğıclardan böyük məqamlara doğru bir irəliləyişin baş verməsi prosesi həyata keçirilməlidir. Biz bu zaman kəsində, xüsusilə də 30 ilə yaxın bir müddət ərzində faktiki olaraq öz sərhədlərimiz çərçivəsində bir subetnos olaraq formalaşmışıq. Çünki Azərbaycan xalqı təkcə bu sərhədlər çərçivəsində yaşayan xalq deyil və arada yaşamasından asılı olmayaraq özünün milli identikliyini qoruyub saxlayır və bu vacib faktorlardan biridir. Daha öncə qeyd etdiyim o ideyanın ətrafında milli birliyimizin və həmrəliyimizin təmin olunması ilə bağlı çox ciddi bir addım atılmışdı. Amma bu hələ toplum olaraq vahid milli ideyanın formalaşması aspektindən təqdim oluna bilməzdi. Yəni, müxtəlif təzahürlər var idi, detallarına varmaq istəmirəm, amma ümumən hədəf eyni idi, eyni hədəfə doğru deməli, adımlıyırdıq. İndi isə qənaətimə görə artıq sub-etnos anlayışından etnos anlayışına keçmək vaxtıdır. Yəni, bütövlükdə dünyada yaşayan bütün azərbaycanlıların etnososial, etnomədəni birliyinin, bütövlüyünün formalaşdırılması istiqamətində addımlar atmaq lazımdır. Yəni, vahid ayrı-ayrı coğrafiyalarda yaşayan insanlar eyni milli ideyanın ətrafında birləşərək eyni hədəflərə doğru addımlamalıdırlar. Bu, ilkin mərhələdə atılan addımdır. Təbii ki, bunun yuxarı hissəsində, üst qatında isə super etnos anlayışı yatır ki, bu da bizimlə qohum xalqların, yəni Türk dünyasına yönəliş bir addımdır. Çünki müasir dövrdə xüsusilə də yeni geosiyasi reallıqların baş verdiyi,
artık dezintegrasiya prosesinin dünyada başladığı bir zaman kəsiyində bir toplum olarak sadece öz sərhədlərimiz çərçivəsində milli identikliyimizi, mədəniyyətimizi qoruyub saxlaya bilmərik. Ve daha güçlü medeniyetler, daha güçlü teknoloji imkanlara malik olan qütblər üzerimize gelerek tabii ki bizi öz hedeflerimizden ve yolumuzdan saptırmağa cəhd göstereceğiz. Bu aspektten de öz coğrafyamızı, yani o super etnosun mövcud olduğu milli medeni coğrafyanın formalaşmasına büyük ihtiyaç var. Ve bu da tabii ki özünü müxtəlif aspektlerden bir uza verməlidir. Yani söhbət milli medeni aspekti sadece olarak bu iki komponenti nəzərdə tutmur. Yani aynı zamanda iqtisadi amillər, siyasi amillər ve diğer amillər super etnos anlayışının formalaşmasına istiqamətlənməlidir. Yani bir mərhələdən digərinə keçid ərəfəsində təbii ki, o xalqın enerjisi, o zəfər ruhu, bizim əldə etdiyimiz nəticə bir kinetik enerjiyə çevrilərək proses ərzində bizi özümüzün əsas vurğuladığımız hədəflərə doğru aparmalıdır. Bu, önəmli olan alt qatlı və daha doğrusu üst faktorları təşkil edən amillərdir. Amma bunun təməlində yatan faktorlar isə, əvvəla subetnos olaraq öz içimizdə mövcud olan o kiçik ideyaları böyütməkdən başlayır. Yəni, milli təhsil, milli iqtisadiyyat, milli burjuaziyanın formalaşması, milli mədəniyyətin formalaşması prosesinin başa çatdırılması və bütün komponentlərinin həyata keçirilməsi. Yəni, bu növrə möhkəm olmalıdır ki, o milli identiklik amilinin onun üzərində daha geniş, yəni etnos və subetnos anlayışları qurulsun. Çünki bizim məqsədimiz əslində bu, eyni coğrafiyada olan, xalqlarla inteqrasiya prosesində milli identikliyimizi qoruyub saxlamaqdan ibarətdir. Ziya Göyalpın nəzəriyyəsinə görə, yəni mədəniyyəti formalaşdıran faktorlar var. Yəni, kiçik mədəniyyətlər rəqabət şəklində böyük mədəniyyətləri formalaşdırır və bu faktik olaraq etnos və ya super etnosun vahid bir mədəniyyətinə çevrilir. İndiki şəraitdə isə məhz o böyük super etnos anlayışının içərisində də biz əgər özümüzün ayrılıqda milli mədəniyyətimizi qoruyub saxlamasaq, söhbət təkcə bizdən getmir, bütün xalqlardan gedir. O zaman rəqabət mühiti formalaşmayacaq və kinetik enerji də olmayacaq, inkişafdan da söhbət getməyəcək. Yəni, ilk növbədə içimizdə, daxilimizdə olan, hətta qohum xalqlar arasındakı o rəqabət mühitini də həm mədəni kontekstdən, həm sosial-iqtisadi kontekstdən qoruyub saxlamaq lazımdır ki, bu proses inkişafa təkan verən bir proses olsun. Mən indi bir balaca ola bilsin paralelləri də aparım, amma 30 ilin ideologiyası, ideyası torpaqların işğaldan azad olunmasına bağlı məqamda bir element mütləq idi. Qəhrəmanların varlığı. Evet. Məhz bu qəhrəmanlar bizə real olaraq kim olduğunu görüb, onun müqabilində həmin o ideyaya əməl etməyə və torpaqları işğaldan azad etməyə çox güclü kömək elədi. Siz milli burjuaziyadan danışdınız. Qəhrəmanlar öz dövrünün qəhrəmanları öz işini gördü və bu bizə çox böyük kömək elədi. Dediyiniz növbəti dövr üçün, ələ xüsus da bu keçid məqamında, zəfər ruhunu zorlamadan, istismar etmədən. Bəli, onun əsl belə adını, onun əsl belə ruhunu saxlamaq şərtində növbəti mərhələyə keçiddə. Burada milli burjuaziyanın rolu nə dərəcədə böyük ola bilər? Çox mühüm faktordur. Çünki əslində o milli mədəniyyətin formalaşması prosesində də bilavasitə iştirak edən faktor milli düşüncəyə sahib olan, xalqının gələcəyini düşünən və əslində bu ideyanın özünə xidmət edən, yəni söhbət kapitala deyil, ideyaya xidmət edən burjuaziyadan gedir. Və təbii ki, bu sinif tam şəkildə formalaşmadan bütün komponentlər üzrə bizim o hədəflərimizə doğru irəliləmək də mümkün olmayacaq. Dövlətin məsuliyyəti var, dövlətin üzərinə düşən faktorlar var. Bu iş növbədə təhlükəsizlik amilləridir, dövlətin ərazi bütövlüyünü qorumaq, sərhədlərini qorumaq və s. Çoxsaylı komponentlər var. Amma digər komponentlərin içərisində məhz o milli burjuaziya dediyimiz anlayış yer almalıdır. Bu anlayış yer almadan, yəni fərdi təşəbbüslər, ayrı-ayrı şəxslərin milli mədəni inkişaf istiqamətində
irəli sürdüyü təşəbbüslər, həyata keçirdiyi kreativ təşəbbüslər olmadan həmin o hədəflərə çatmaq və irəliləmək mümkün olmayacaq. Bu bir sinif dövlətin təməlini təşkil edir. Yəni faktiki olaraq sahibkarlar sinfi, milli sahibkarlar sinfi həm dövlətin təməlini təşkil edir, həm də xalqın gələcək inkişafının bünövrəsini formalaşdırır. Bu aspektdən bu çox mühüm faktorlardan biridir. Sahibkarı milli düşüncəyə malik olmayan, millətin gələcəyini düşünməyən bir deməli proses heç vaxt böyük inkişafa doğru nəticə etibarilə apara bilməz. Çünki onun hədəflərinin özü aydın olmalıdır. Nəyə xidmət edir? İş yerini açırsa nə üçün açır? Xalqı, toplumu kiçik bir çevrəni gələcəyə aparmaq üçün dünyada müasir dövrdə xüsusilə də rəqabətin daha da gücləndiyi bir zaman kəsiyində rəqabətə davamlı bir toplum formalaşdırmaq üçün ki, gələcəyə doğru özü ilə bərabər özünün dilini apara bilsin, özünün mədəniyyətini apara bilsin, musiqisini apara bilsin, etnografiyasını, folklorunu apara bilsin. Yəni bütün bunlar bu komponentlərin yükünün bir hissəsi də məhz həmin o milli burjuaziya faktorunun üzərinə düşür. 24-cü il, 4-cü sənaye inqilabının axsanası, yüksək texnologiyalar, süni intellekt, rəqəmsallaşma, kiber təhlükəsizlik, bu rəqəmsallaşmanın bizim üstümüzə belə gəldiyi dövrdə aydın məsələdir ki, hətta adi vətəndaş belə dövlətlə bağlı bəlli, burjuaziya ilə bağlı bəlli. Amma eyni zamanda burada çox vacib bir şəxs var, o da vətəndaşdır. Bəli. Vətəndaşın bu dövrdə üzərində düşən həmin o məsələdir. Çünki bir tərəfdən çox yüksək rəqəmsallaşma, texnologiya, savad, bilik, peşəkar vətəndaş olaraq mütləq formalaşması var. İkinci bir tərəfdən, eyni zamanda dediyiniz kimi, məhz mədəniyyət, musiqi, adət-ənənələr, mentallıq, bütün bunların hamısını da həmin o gələcək dövrdə qoruyub bu ideologiyada necə sintez eləmək olar? Biz qarşıda dayanan hədəflərin özünü aydın şəkildə müəyyənləşdirməliyik. Nə istəyirik? Rəqəmsallaşmanın təsiri altında robotlaşmaq ya sosial varlıq kimi mövcudluğumuzu qoruyub saxlamaq. Sosial varlıq kimi insan olaraq bütün keyfiyyətlərimizi qoruyub saxlamağın yolu məhz o mental xüsusiyyətləri qorumaqdan, identikliyi qorumaqdan, millət olaraq varlığımızı qoruyub saxlamaqdan keçir. Amma o rəqəmsallaşma, o texnologiya da təbii ki, bizim həyat tərzimizin bir hissəsinə çevrilməlidir. O formadır. Amma biz o formanın özünə milli məzmun verə bilərik. Əgər bir formaya milli məzmun verəcəksə, o zaman rəqabətə davamlı bir toplum olacaq. Çünki hamıya bənzəmək artıq rəqabəti aradan qaldırır. Özümüzə bənzəməyə çalışmalıyıq. Yəni, Azərbaycanlı obrazının, identikliyinin, bütün mahiyyətinin, onun içində yatan ən gözəl xüsusiyyətləri üzə çıxararaq gələcəyə daşımağı bacarmalıyıq və həmin o komponentlərin də içərisində məhz bizim içimizdə olan o azərbaycançılıq ruhu yer almalıdır. O ruh olmayacaqsa, biz bu böyük toplumun dünyanın içərisində tamamilə əriyib gedəcək. Rəqabət fərdlərimiz ola bilsin, rəqabətə davam gətirsin ayrı-ayrı formada. Amma millət olaraq, xalq olaraq həmin o rəqabət prosesinə davam gətirə bilməyəcək. Və nəzərə alaq, yəni mənim üçün fərqli bir mədəniyyətin nümunəsi, onun öz timsalında, öz etnik xüsusiyyətlərinin timsalında daha gözəldir, daha modernidir. Və fərqli xüsusiyyətlər daha öncə də qeyd etdiyim kimi, fərqliliklər əslində nəticə etibarilə inkişafa gətirib çıxarıb. Burada həm ölkənin daxilində inkişafdan söhbət gedir, həm bizim məxsus olduğumuz o super etnos anlayışın içərisində inkişafdan gedir, həm də bütövlükdə bəşəriyyətin inkişafından gedir. Təsəvvür edin ki, hamı eyni cür düşünür. Hamı eyni mentalitetin daşıyıcısıdır. Burada hansı inkişafdan söhbət edə bilər? Təbii ki, inkişaf yoxdur. Bunun motiv olaraq, istənilən motivi gətirsən də belə içərisinə, istənilən kreativ düşüncə belə onun içərisində yer alsa da, amma ümumi mənzərə, o robotlaşma prosesi, zombiləşmə prosesi, mahiyyət etibarilə ortaya texnoloji bir insan nümunəsi qoyulacaq və biz bioloji varlıq kimi özümüzün bütün xüsusiyyətlərimizi itirəcəyik. Mən diqqətlə həmişə bir məqamda fikir vermişəm. Əslində qalsa unikallığımız eyni zamanda ondan ibarətdir ki, biz öz üzərimizə düşə biləcəyi yükdən artıq yükü götürməyi çox xoşlayırıq. Və sonra da bu yükü daşıyanda sevinirik ki, biz bunu daşıya bildik. Bilmirəm, bəlkə də hansı xalqlar, millətlər bunu eləyər, eləməz deyə bilmərəm. Amma düzdür, hər kəsin çiyinlə onun daşıya biləcəyi qədər yük qoyulur həyat baxımından. Amma biz deyirik, biraz da, biraz da, biraz da. Bu birazdalar
və çox ağır yükün altına girməyimiz. Niyə? Çünki əslində qalsa Azərbaycan 20-ci ildən bu tərəfə çox böyük bir layları yerindən tərpədi və vəhşi bir arı pətəyidi ilə bir çubuqla oynatmış. Və bu dəqiqə həmin arılar hamısı bizə qarşı belə qıcıyıb yanıblar. Hər an hücuma keçə bilərlər. Bu bir yük. İkinci bir tərəfdən bəlli məsələdir ki, bu Qafqazda baş verən hadisələr, ümumiyyətlə dünyada baş verən hadisələrin Azərbaycana təsiri. Bunların hər biri eyni zamanda vətəndaşın çiyninə düşən bir yükdür. Ola bilərmi ki, məhz bu super ağır yüklər bizim özümüzdə, hətta biz bilmədən belə yeni ideologiya formalaşmasına kömək eləsin? Təbii ki, artıq o proses getməkdədir. Yəni, ətrafımızda baş verən hadisələr bizə təsir göstərir fərd olaraq, toplum olaraq, millət olaraq və təbii ki, bu yeni ideyaların formalaşması prosesini ortaya çıxır. Amma ən gözəl yenilik əslində köhnəlikdir. Modernizə olunmuş köhnəlikdir. Bizim içimizdə o ideyalar var. Daha öncə də qeyd etdik, biz bunun haqqında danışdıq. Yəni, Azərbaycan milli kimliyinin bütövləşməsindən söhbət gedir. Yəni, milli mədəni anlayış olaraq, daha doğrusu Türk milli kimliyinin bir etnos olaraq, super etnos olaraq formalaşmasından gedir. Bunlar ayrı-ayrı xalqlar, ayrı-ayrı mədəniyyətlər, Qazaxlar, Azərbaycanlılar, Türkmənlər, Türklər və bu coğrafiyada yer alan, Türk dilli olmayan digər xalqlar da daxil olmaqla, onların mədəniyyətləri, düşüncə tərzi, bir-birinə təsir göstərdikcə kinetik enerji ortaya çıxır. Yəni, bu nəzəriyyə mənim tərəfindən kəşf olunmayan bir nəzəriyyədir. Qumilyova nəzər salmaq və bu barədə kifayət qədər məlumatlanmaq mümkündür. Bizim coğrafiya, Davrasiya coğrafiyasında yaşayırıq və bəlli oldu ki, bu coğrafiyada xalqların formalaşması prosesində fərqli komponentlər təsir göstərib. Ən böyük komponentlərdən biri də həmin o Türk super etnosunun göstərdiyi təsirdir ki, o etnosun təsiri altında Slavyan dövlətçiliyi meydana çıxıb və biz nəzər almalıyıq ki, bu enerjini qoruyub saxlayaraq bu coğrafiyada digər xalqlarla yanaşı özümüzün milli varlığını qorumaq üçün daha böyük imkanlarımız var. Mən minnətdaram sizə üçün. Sağ olun. Çox maraqlı ideyalar var idi, həqiqətən. Elçin, mən minnətdaram sizə. Çox sağ olun, uğurlar. Siyasi şərhçi Elçin Mirzəbəyli Real İnterviyu-da qonağımız idi. Salamat qalın, əsas oldu.